Sentyabrın 1-də baş tutacaq növbədən kənar parlament seçkiləri ilə əlaqədar paytaxt üzrə bütün dairə və seçki məntəqələrində hazırlıq işləri davam etdirilir. Seçki günü seçki məntəqələrində seçicilərin rahat və maneəsiz səs verməsi üçün məntəqələrdə hazırlıq işlərinə start verilib. Paytaxtın Binəqədi rayonu 8 saylı Binəqədi 1-ci seçki dairəsi üzrə fəaliyyət göstərən 37 daimi bir müvəqqəti seçki məntəqəsində Mərkəzi Seçki Komissiyasının müvafiq qərarına uyğun olaraq bütün lazım avadanlıqlarla təchiz olunub. Ölkədə növbədən kənar parlament seçkilərinin keçirilməsinə 50 gün vaxt qalır, ancaq buna baxmayaraq paytaxt üzrə bütün seçki dairələri və məntəqələrində seçki hazırlıqları sürətlə davam etdirilir. Hazırda biz 8 saylı Binəqədi 1-ci seçki dairəsi üzrə 35 saylı seçki məntəqəsindəyik. Burada da seçki hazırlıqlarına start verilib. Hansı ki, dairənin digər məntəqələrində olduğu kimi bu məntəqədə web kamera ilə təchiz olunub ki, elə seçki günü də ölkəmizlə yanaşı digər internet üzərindən xarici ölkələrdən də seçki prosesini izləmək mümkün olacaq. Seçki dairəsi üzrə qeyd alınan 49.000 seçicidən 390-ın ilk dəfə səs verəcək seçicilərdir. Bütün seçki məntəqələri səs vermə, təmir olunaraq səs verməyə hazır vəziyyətə gətirilmişdir. O cümlədən Azərbaycan Respublikası Mərkəz Seçki Komissiyası tərəfindən bütün seçki məntəqələrimiz seçkiyə aid olan bütün zəruri əşyalarla təmin olunmuşdur. Namizədlərin təbliğat və təşviqatı üçün seçki dairəsinin ərazisində də təşviqat lövhələri quraşdırılmışdır. Eyni zamanda seçki dairəsinin ərazisində bir qapalı və bir açıq yer müəyyən olunaraq namizədlərin ixtiyarına veriləcəkdir. Binəqədi 9 aylı 2-ci seçki dairəsi üzrə də bütün məntəqələrdə də seçki hazırlıqlarına başlanılıb. Seçki günü seçicilərin rahat və maneəsiz məntəqələrdə səs verməsi üçün Binəqədi 9 aylı 2-ci seçki dairəsi üzrə demək olar ki, bütün məntəqələrdə seçki hazırlıqlarına start verilib. Hazırda biz dairə üzrə 13 aylı seçki məntəqəsində burada da hazırlıqlara başlanılıb. Və seçki günü aldığımız məlumata görə bu məntəqədən 1377 seçicinin səs verməsi gözlənilir. Dairə üzrə qeydiyyata alınan 38 daimi 2 müvəqqəti seçki məntəqəsində seçki günü 50863 seçicinin səs verməsi gözlənilir. Sentyabr ayının 1-i növbədən kənar parlament seçkiləri keçiriləcəkdir və bununla əlaqədar olaraq dairə seçki komissiyamızda işçi qrupu və ekspert qrupu yaradılmışdır. Bugünə qədər 4 namizəd müraciət etmişdir və onların üçünə imza vərəqələri təqdim olunmuşdur. Hal-hazırda seçki siyahlarının dəqiqləşdirilməsi prosesi gedir. 10 saylı Binəqədi 3-cü seçki dairəsi üzrə də bütün məntəqələrdə hazırlıq işlərinə start verilib. Mərkəzi Seçki Komissiyası tərəfindən qeydiyyata alınmış 42 məntəqədə 52.010 nəfər seçici səs verəcək. Bir çox məntəqələr artıq seçki gününə tam hazır vəziyyətə gətirilib. Mərkəzi Seçki Komissiyası tərəfindən bütün avadanlıqlarla təchiz olunmuşuq. Dairə üzrə İki partiyada namizəd irəli sürülüb, sənədlərə baxış vaxtıdır, 5 gün ərzində baxıb biz namizədlərə cavab verəcəyik və irəli sürülməsinin təsdiq olunmasına baxacaq. Qeyd edək ki, sözgedən məntəqələrdə seçki günü vətəndaşların seçki hüququnu pozan hərəkətlərdən və qərarlardan şikayətlərin araşdırılması məqsədi ilə dairə seçki komissiyalarının nəzdində 3 nəfərdən ibarət ekspert qruplarda yaradılıb. Rəşad Vəkiloğlu, Əsgər İbrahimli, Space Xəbər.